Ermənistan silahlı qüvvələrinin cəbhə boyu ərazilərimizdə törətdiyi təxribatın qarşısının alınması, torpaqlarımızın işğaldan azad edilməsi məqsədilə Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandanın müvafiq sərəncamı ilə ölkəmizdə qismən səfərbərlik elan olunub. Göyçay İnformasiya Agentliyi NAR TV xəbər verir ki, ölkəmizin bütün bölgələrində olduğu kimi Göyçay gəncləri də yüksək əhval-ruhiyyə ilə vətəni müdafiəsinə yola düşürlər. Göyçayda qismən səfərbərliklə əlaqədar keçirilən mərasimdə bunun bir daha şahidi olduq. Ermənistan silahlı qüvvələrinin cəbhə xətti zonasında yerləşən Azərbaycan ordusunun mövqelərini və yaşayış məntəqələrimizin növbəti dəfə intensiv atəşə tutmasına və təcavüzkar əməllərini davam etdirməsinə cavab olaraq ordu sıralarına çağrılanlar canla başla çağırışı qəbul edirlər. Çağırışçılarla yanaşı, könüllü döyüşmək istəyənlərin də müraciətləri böyük ruh yüksəkliyindən xəbər verir. Bizim o çağırışçılarımızı yola saldığımız gündə belə idi. Biz həmin günü burada nə coşku ilə, nə hörmətlə, böyük bir izdihamla çağırışçılarımızı yola saldıq, getdilər. Cənab Prezidentimiz də bilirsiniz ki, diplomatiyanın laf yüksək səviyyəsində duran bir şəxsdir. Diplomatik səylər, diplomatik çağırışlar, mesajlar öz nəticəsini vermədi. Verməli təqdir nə etməliyik? Müharibə eləməliyik. Bəli. Bəli. Müharibəyə də başladıq. Bəli. Öz də çox güclü başlamışıq. Bəli. Başladıq da bir saat 6-dan bu proses başlayıb. İndiyənə qədər alınmaz dağ olan, alınmaz zirvə olan Murov dağının zirvəsini almışıq. Şükür Allah. Qarabağ bizimdir, bizim olacaq. Eşq olsun Ali Baş Komandanımıza, Allah Teala onun arxasında dursun. Olsun 100 il bundan qabaq dədə babası bizi xilas eləyən türk əskərlərinə türk qarşı. Məlumata görə Murov dağı ilə yanaşı ilə əraziləri işğaldan azad eləmişik və milli ordumuz irəliyə doğru gedir. Amin. Yolları uğurlu olsun. Bu böyük müharibədə milli ordumuzun uğurlar qazanmasında bizim Göyçaylı əskərlərimizin, balalarımızın da böyük şücaəti olub. Eşq olsun onlara! Göyçaylılar həmişə dövlətçiliyimizin tərəfində durub. Bəli. Həmişə dövlətimizi müdafiə eləyib. Həmişə hərbimizə dəstək olub. Bu gün də dəstəkdilər. Eşq olsun Göyçaylılar. Bu günləri məzdərim. Bu qanlı müharibədə dünyasını dəyişdi, şəhid oldu. Eşq olsun Zamiq şəhidimizə. Buraya yığışanların hamısının adı Zamiq'di. Bəli. Eşq olsun sizlərə. Biz Zamiq'in qanını yerdə qoymayacağıq. Zamiq'in büyünlərim şəhid olması Azərbaycanda ilk şəhid Zamiq oldu. Və Zamiq Göyçayın adını ucağa qaldırdı ki, Göyçaylı döyüşdədir və şəhid olmağa da hazırdır.
Şirvan bölgəsinin qəhrəman döyüşçülərini yetişdirən rayonlardan olan Göyçay qismən səfərbərliyə cəlb edilmiş vətəndaşlar könüllü olaraq ölkəmizin ərazi bütövlüyü uğrunda döyüşlərdə iştirak etmək üçün böyük ruh yüksəkliyi və coşqu ilə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yerli şöbəsinə üz tuturlar. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Göyçay rayon şöbəsinə gün ərzində yüzlərlə müraciət daxil olur. Hərbi vəzifəlilərin, onları yola salan valideyn və yaxınlarının ruh yüksəkliyi bir daha ona göstərir ki, xalqımız işğal olunmuş ərazilərimizi düşməndən azad etmək üçün ordumuzun həyata keçirdiyi uğurlu hərbi əməliyyatlarla qürur duyur. Ali Baş Komandanın sərəncamını təntənə ilə qarşılayır. Mən sizin hər birinizi bir daha alnınızdan öpürəm, hamınıza təşəkkür edirəm. Allah sizi var eləsin, sağ olun. Lakin bu illərdə ölkəmiz münaqişənin sülh yolu ilə təmin olunmasına səbir nümayiş etdirməsinə baxmayaraq, Ermənistan işğalçıları siyasətini davam etdirir və tez-tez sərhəd boyu ərazilər törədir, atəşkəs rejimini mütəmadi olaraq pozur. 27 sentyabr 2020-ci il tarixində səhər başlanan vətən müharibəsi Göyçaydə sakinlərin izdihamına səbəb oldu. 28 sentyabr 2020-ci il səhəri rayon sakinlərinin cəbhəyə könüllü olaraq getmək üçün toplanışı ilə açıldı. Könüllü olaraq cəbhəyə getmək istəyən minlərlə sakin səfərbərlik şöbəsinin qarşısında Qarabağ Azərbaycandır şüarını səsləndirdilər. Rayon icra hakimiyyətinin başçısı çağırışçıları yola salan valideynlərlə görüşdü. Hamınızı xoş gördük. Allah təala sizin bu münasibətinizdən, dövlətçiliyimizə olan münasibətinizdən razı olsun. Hamımızdan razıyıq. Allah təala canınızı salamat eləsin. Eşq olsun bizim milli ordumuza. BMT'nin o məşhur iclaslarında çıxışlar göndərdi, dünyaya müraciət elədi, BMT'yə müraciət elədi ki, bu mənfurlar müharibəyə hazırlaşırlar, bunların qarşısına alın və bunları zahirlən başa salın ki, bizim ərazilərimizdən çıxsınlar. Yenə də bunlar onu əməlləmədilər. İndi də bilirsiniz ki, bütün dövlətlər Azərbaycanın tərəfindədir. Hamısı deyir ki, Azərbaycan haqqını tələb edir. Azərbaycan öz ərazisini terroristlərdən boşaldır. Buna qarışmaq olmaz. Bu uzun illərdir cənab prezidentin apardığı siyasət nəticəsində əldə olan ən böyük uğurumuzdur. Bugünkü qələbənin qazanması milli ordunun nə qədər güc göstərməsi ilə, qalib gəlməsi ilə yanaşı. Eyni zamanda onun arxasında duran sizin kimi insanların verdiyi dəstəklə əldə olunur. Eşq olsun sizin kimi insanlara. Allah sizi var eləsin, heç nədən qorxmayın, çəkinməyin. Bizim vətənpərvərlik borcumuzdur, vətəndaşlıq borcumuzdur, azərbaycanlıq borcumuzdur, türkçülük borcumuzdur ki, biz torpaqlarımızı öz əskərlərimizin, öz uşaqlarımızın gücü ilə azad eləyək və buna da nail olacağıq. Allah təala sizin var eləsin. Sizin bu hərəkətiniz bilirsiniz nə deməkdir. Baba, biz hərbi çağırışa başladığımız birinci gündən Göyçaylılara soruşurlar. Biz gəlməsək, Göyçaylılara həmişə dövlətçiliyimizi müdafiə edəcəyik. Bu müdafiə edəcəyik. Bu gün də öz münasibətimiz. Əhmədlər, Mavim, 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 Sabahsı, hamınızı xoş gördük. Əziz Göyçaylılar, bu günlərim siz elə münasibət göstərirsiniz ki, bu tarixə yazılan bir münasibətdir, biləsiniz. Azərbaycanın dövlətçilik tarixində, Azərbaycanın bu mənfur işğalçılardan torpaqlarımızın azad olunmasında Göyçaylıların öz yeri, öz dəsti, öz xətti qeyd olunur. Bunu yazanlar sizdərsiniz. Ona görə sizin hamınıza təşəkkürümü bildirirəm. Təbii ki, Ulu Öndər hakimiyyətə gələndən sonra dövlətçiliyimizin qurulması yolunda çox möhtəşəm işlər görüldü, həyata keçirildi. Yavaş-yavaş tədricən iqtisadiyyatımızı bərpa elədik və ordumuzu düzəltməyə başladıq. Və cənab prezident Ali Başkomandanımız uzun illərdir milli ordumuzu formalaşdırdı
ve bu günlerin Kafkas regionunda ve dünyada sayılan en güçlü milli ordudan biri Azerbaycan'ın milli ordusudur. Ve bugün biz gözlüyorduk ki öz ordumuzun gücüne biz torpaqlarımızı bu menfurlardan azad eləyək. Cənab Prezidentimiz, Ali Başkomandanımız bir şərt koyur. Şərt budur. Bütün ərazilərimiz işgaldan azad olunmalıdır. Ondan sonra danışma başlaya bilər. Eşk olsun Ali Başkomandanımıza. Prezidentimizin, Ali Başkomandanımızın arkasında dursun, onun köməyi olsun ki, ərazilərimizi qısa müddətdə bu mənfurlardan azad eləyək. Müstəqilliyimiz yolunda, dövlətçiliyimiz yolunda, ərazilərimizin işğaldan azad olunması yolunda, ərazilərimiz işğala məruz qalan ilk gündən bugünə qədər dövlətimizin arxasındadırlar, möhtərəm prezidentimizin arxasındadırlar. Sağ olsun, var olsun Göyçaylılar. Sonra rayon başçısı hərbi hissələrə yola düşən çağırışçılarla həmsöhbət oldu. Cəbhəyə gedən könüllülər izdihamla, böyük coşku və alqışlarla yola salındı. Xalqımız isə həmişə ümid edir. Biz 30 ildir davam edən həsrətimizin yaxın zamanlarda bitəcəyi ümidi ilə yaşayırıq. Biz Şamızın cıdır düzündə ad çapmaq istəyirik. Harı bülbüldən çələng örmək istəyirik. Biz İsa bulağının qaynayan suyundan içib Kəlbəcərimizin isti suyunun mərhəmini görmək istəyirik. Xocalımızda abidə ucaldıb açınımızın havasını udmaq istəyirik. Biz Qarabağımızı istəyirik. Biz qələbə istəyirik. Ümidimizi isə heç vaxt itirmirik. Çünki bizim güclü xalqımız, ordumuz və Ali Başkomandanımız var. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinə gələn hərbi vəzifəlilər, gənc könüllülər, qələbə şüarları və alqış sədaları ilə cəbhəyə yola salınıblar. Göyçay İnternasyonu, NATV 2020.